Salam. Bu videoda twin mail yazılma qaydalarından danışacağıq. Ana səhifədən keçid alaraq Yuxarıda sağ tərəfdə yerləşən məktub düyməsinə vururuq. Açılan twinmail səhifəsində write a new message yeni məktub yaz, inbox gələn məktublar, sent messages göndərdiyiniz məktublar və trash zibil qutuda olan məktublar bölmələri vardır. Write a new message seçərək layihənin üzvlərinə məktub göndərə bilərik. Məktub göndərmək üçün select twin space düyməsini vuraraq lazım olan layihəni seçirik. Avtomatik olaraq layihədə çalışan müəllimlər və şagirdlərin siyahısı ekranda özünü əks etdirir. Bu siyahıdan biz bir üzvü seçib məktub göndərə bilərik. Eyni zamanda all members düyməsini sıxıb məktubu layihənin bütün üzlərinə göndərə bilərik. Subject bölməsində məktubun mövzusunu qeyd edirik. Message bölməsində məktubun mətnini yazırıq. Məktubu göndərmək üçün aşağıda yerləşən Send düyməsini sıxırıq. Məktubu ləğv etmək üçün aşağıdakı cancel düyməsini sıxırıq.